Meydan TV-nin rəhbəri Emil Milli Prezident İlham Əliyevə təşəkkür edib. Prezidentin əfsərəncamı sosial şəbəkələrdə böyük rəğbətlə qarşılanıb. Müxalif yönümlü şəxslər də bu sərəncama görə prezidentə təşəkkür ediblər. Hazırda xaricdə yaşayan bloger Meydan TV-nin rəhbəri Emil Milli prezidentə təşəkkür statusu yazıb. Həmin statusu sizə təqdim edirik. İlham Əliyevi hər zaman tənqid edən bir vətəndaş kimi bugün ona xüsusi təşəkkürümü bildirmək istəyirəm. Bizim mübarizəmizin ictimai fikrin böyük rolu var, amma Əliyevin son addımları və bu addımı da onun özünün cəsarətli qərarıdır. Demokratik ölkələrdə hər zaman ictimaiyyətin fikri nəzərə alınır və heç bir prezident buna diqqət ayırdığı üçün zəif, gücsüz hesab edilmir. Azərbaycanda 127 siyasi məhbus var. Onların günahsız həbsə atıldığı istər ölkə ictimaiyyətinə, istərsə də beynəlxalq aləmə bəllidir. Hesab edirəm ki, bugün onların bir qisminin azad edilməsi zəifliyin deyil, məhz real siyasi gücün və özünə əminliyin nümayişidir. Çox istərdim ki, Azərbaycana qayıdım və İlham Əliyevdən belə real islahatlar haqda Meydan TV-də canlı intervyu alım. İlham Əliyev bunları etsə, həm ölkədə, həm də dünyada çox pozitiv, güclü, qorxmaz və maraqlı bir lider kimi böyük rəğbət qazanar və bütün Azərbaycanı irəli aparar. Xatırladaq ki, bütün bu fikirləri Meydan TV-nin rəhbəri, bloger Emin Milli öz statusunda paylaşıb.